Dayı dəmləmişəm. Dayı dəmləmişəm. Qaqa düşməhliyə. Dayı dəmləmişəm. Dayı dəmləmişəm. Dayı dəmləmişəm. Qaqa düşməhliyə. Dayı dəmləmişəm. Karantində olsun. Karantində otsun. Biraz dədəmə qoysun. Dayı dəmləmişəm. Biraz konfet gətir. Burdakılar əmdi qəndi. Hala yoxdursa problem nədir? Əsas nədir? Çay dəmləmişəm. Qərdişim limon gətirə. Qərdişin o dilimliyə. Atdın çaya nə gedər? Çay dəmləmişəm. Çaya nə ataq gəşən olsun? Bəlkə biraz mixey olsun. Atdan bul olsun. Gicdəm ha, çay dəmləmişəm. Çay dəmləmişəm. Çay dəmləmişəm. Qaqa düşməhliyə. Çay dəmləmişəm. Çay dəmləmişəm. Çay dəmləmişəm. Qaqa düşməhliyə. Çay dəmləmişəm. Virus yayılıb gedir. Spirt dənirir, bizə bəs edir. Özümdən istəkan gətir. Çay dəmləmişəm. Nərdi tutulla maşınıva. Verim xoruzu qoltuğuva. Nasreni bomba neyi var? Çay dəmləmişəm. Oturaq gün batana qədər. Bu gün belə keçsin hədər. Heç olmasın da qəm kədər. Çay dəmləmişəm. Bu gün belədir vəziyyət. Əsas olsun münasibət. Harda qaldı zay millət? Çay dəmləmişəm. Çay dəmləmişəm. Çay dəmləmişəm. Qaqa düşməhliyə. Çay dəmləmişəm. Çay dəmləmişəm. Çay dəmləmişəm. Qaqa düşməhliyə. Çay dəmləmişəm. Necədir bura?